Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aparıcı Sərxan Kəramoğlu ilə müğənni Rəqsanə İsmailovanın həyat yoldaşı Fazil Əmiraslanov arasında qalmaqal yaşanıb. Axşam Az xəbər verir ki, buna səbəb Sərxanın Aysun İsmailovanın evliliyini oyun adlandırması olub. Sərxan video açıqlama yayaraq Fazilin onu təhqir etdiyini bildirib. Rəqsanə ilə heç bir problemim yoxdur. Ədavətim onun həyat yoldaşı Fazillədir. Fazil, sən məni təhqir və təhdid etmisən. Ot olub yerdən çıxmışam. Siz nə danışırsınız? Qorxdum. Fazil, səni Moskvada gözləyirəm. Kişiliyin çatırsa, zəng edəndə telefona cavab ver. WhatsApp-la söyüb telefonu bağlama. Söyüş söymək acizlikdir, savadsızlıq, avamlıqdır və qorxaqlıqdır. Sərxan daha sonra məhkəməyə müraciət etdiyi ərzəni yayımlayıb. Qeyd edək ki, Sərxan MTV Magazinə bu evliliyə inanmadım. Aysunun yanındakı bəyə inanmadım. Bilmirəm kim kimin oyununa gəlib, amma başdan ayağa oyun idi. Bu oyuna inanan da axmaq idi. Aysun bir ad xətrinə evlənmiş olsaydı, davam edərdi.